On a gathering storm comes a tall, handsome man in a dusty black coat with a red right hand. Çağır. Olar məlim. Olar, buyur. Dediyi biz bölgələri zəhv elədiyik, hər şey yaxşıdır. Hə, yaxşı. Deməli belə, növbətə dəf bölməyin. Bölməyindim? Hə, nə olub ki bölməyindim ona? Sen? Necəsən? Yaxşıyam. Yaxşısan? Hı, nə edirsən burada belə tək? Televizora baxıram. Televizora. Bu papağı da çıxardı evdə. Nə edirsən? Yox, mən böyüyəndə sənin kimi olmaq istəyirəm. Amma nədənsə səndən başqa heç kəs mənim kimi olmaq istəməz. Bilirsən necədir Artur? İnsanlar dəyişir. İnsanlar çox dəyişir. Buna məhkumdur. Bunun qarşısını ala bilmək. Biraz de, gül. Həyatın dadını çıxar. Kef elə. Niyə dərd edirsən? Nə qədər istəsən də olmur canım. Gən düşə aşağıya. Ay Tommy, ay Tommy. Çox fikir eləyirsən. Gel de yaxşan bara, biraz beynin açılar. Bar? Nə bari? Dünya aləm vecibə deyil de sən. Yaxşı, gəl sənə bir sual verim. Xəbərim var bizim bölgəyə baskın eləmək istəyənlərdən. Onun planını quranlardan. Bax, elə dayanıb baxarsan üzümə. Siz düşünməyin deyə, mən düşünürəm burada. Amma siz, axşam gedək, var. Bu? Bəs sən Artur? Sən yenə onun üçün baxırsan. Amma sizə bir söz deyim mən. Sizin həyatınızı ancaq deməli, bu həsr edir də. Su, qız, əyləncə. Amma sizə bir söz deyim. Çox yaxın zamanda buna yox. Buna ehtiyacınız olacaq. Bunu ne gözlüyorum? Geçti.